Salam hörmətli izləyicilər, videonun sonuna izləməyinizi tövsiyə edirik. Babasilin, qəbizliyin, xərçəngin qarşısını alan ucuz təbii vasitə. Müasir insanlar qidanın dadına və xarici görünüşünə xüsusi diqqət yetirir. Lakin bir çox dadlı yeməklər insan orqanizmi üçün heç də faydalı deyil. Əksinə isə, tullantı kimi qəbul etdiyimiz bəzi məhsullar orqanizm üçün əsl dərmandır. Yarmalardan buğda, arpa və s. un hazırlandıqda, yarmalar xüsusi emaldan keçir və bütün lazım olmayan qişalardan, ruşeymlərdən və s. təmizlənir. Nəticədə biz sevdiyimiz ağappaq, un əldə edirik. Lakin təəssüf ki, bu un və ondan hazırlanmış dadlı yumşaq çörək və s. məmulatlar artıq kalorilərdən başqa bizə heç nə vəd etmir. Yarmaların bütün faydalı maddələri məhz lazım olmayan buğda və s. yarmaların kəpəyində qalır. Kəpək çox faydalı müalicəvi məhsuldur. Qidalı liflərlə zəngin olan kəpək bağırsaqlarımız üçün əsl dərmandır. Bağırsaqlara düşdükdə kəpək burada yığılmış toksinləri, şlakları və s. ziyanlı maddələri özünə qubqa kimi hopdurur və çölə çıxarır. Bunun nəticəsində bağırsaqlar yaxşı təmizlənir. Kəpək bağırsaqlarının mikroflorasını yaxşılaşdırmaq və bərpa etmək xüsusiyyətinə malikdir. Disbakteriyozdan əziyyət çəkənlər istənilən duru qidalara, sup, sıyıq və s. və tərəvə salatlarına 1-2 çay qaşığı kəpək əlavə edə bilərlər. Bu disbakteriyozun müalicəsində çox yaxşı kömək edəcək. Ümumiyyətlə, sağlam insanlar da buğda kəpəyinin müalicəvi və profilaktik xüsusiyyətlərindən istifadə edə bilərlər. Kəpək qəbizliklə mübarizədə ən yaxşı təbii vasitələrdən biri sayılır. Kəpək bağırsaqların fəaliyyətini yaxşılaşdırır. Qəbizlikdən əziyyət çəkən insanlar üçün təbii müalicəvi vasitənin resepti 1 stəkan qatığa 1 xörək qaşığı kəpək əlavə edin, qarışdırın və qəbul edin. Bir çox hallarda qəbizlikdən əziyyət çəkən insanlarda babasil inkişaf edir. Bu səbəbdən bağırsaqların vəziyyətini yaxşılaşdıran kəpək həmçinin babasilin profilaktikasında da kömək edir. Xroniki qəbizlikdən əziyyət çəkən insanlarda düz bağırsağın xərçəng xəstəliyinin riskini artmış olur. Düz bağırsaqda yığılan və tərkibində toksinlər və s. ziyanlı maddələr olan nəcis kütlələri vaxtında orqanizmdən çölə çıxmadıqda bağırsağın selikli qişasından geri sovrulur. Bu isə düz bağırsaq xərçənginin riskini artırır. Kəpək ürək-damar sistemi üçün də çox faydalıdır. Orqanizmdə pis xolesterin səviyyəsini aşağı salır. Buğda kəpəyinin daim qəbulu dərinin, saçların, dırnaqların vəziyyətini yaxşılaşdırır, sinir və immun sisteminə müsbət təsir edir. Gün ərzində 2-3 xörək qaşığı buğda kəpəyini qəbul etmək olar. Buğda kəpəyini iri supermarketlərdə tapmaq olar. Nəzərə almaq lazımdır ki, buğda kəpəyi bəzi mədə bağırsaq sistemi xəstəliklər zamanı ziyan vura bilər. Bu xəstəliklər arasında mədə və 12 barmaq bağırsağı xorası, xoralı kolit və s. var. Videonun sonuna izlədiyiniz üçün təşəkkür edirik. Bu tərz videoların davamının gəlməsini istəyirsinizsə, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Təşəkkürlər.